İndi media gələk, qapını döysün, amma içəri özü girsinməyəcək. Artıq mediaya insanlar getirmirlər. Sənə əmin edirəm ki, elə jurnalistlər var, göz yazdıqlarını oxumurlar. Bizdə elə bir ki, şumlayıblar. Nə etikanı ciddiyə alan yoxdur, nə qanunu ciddiyə alan yoxdur. TikTokdan yazır adam. Amma o qədər maraqlı yazır, o qədər... Deyir ki, mən bütün günü TikTokerlarla danışıram. Müstəqil olmayan heç bir qrup medianı idarə edə bilməz. Mən də medianı idarə etməməlisən. Çox çətindir, çox işləmək lazımdır. Salam, salam. Salam, xoş. Xoş gördük, uzun müddətdir görüşmürük. Sən axırıncı dəfə bilirəm ki, New Yorkda təhsil almağa getmişdin. Kolumbiya Universitetinə. Doğru. Sən universitetə Kolumbiyada təhsil almağa getməmişdən qabaq da jurnalistikada özünün müəyyən bir hörməti olan bir insan idin, jurnalist idin. Və getdin orada, inanıram ki, tamamilə fərqli bir mühiti gördün, fərqli insanlarla işlədin. Səndə ümumiyyətlə nə dəyişdi bu New Yorkda təhsil təcrübəsi? Təşəkkürlər Ruslan, çox sağ ol. Mənim üçün çox ağır keçmiş bir ili xatırlatmalı olacağım. Xatırlamağa, yəni belə deyək, xatırlamalıyam həmin ili. Çox çətin, belə deyək, Amerika təhsil sistemi insanı çox işlədən sistemdir. Amma bu çox işləmək, zəhmət çəkmək sənin nəhayətində, nəticəsində yaxşı bir məhsul, ya insan olaraq yaxşı bir məhsul kimi, kadr kimi yetişməyinə səbəb olur və nələrsə əldə etməyə və axıra qədər sona kimi nələrsə əldə etməyinə kömək olur. Yəni, Azərbaycan mühitində zətən biz müstəqil mediyana mən hər zaman çalışmışam. Uzun illər Azadlıq Radiosunda işləmişəm və sonra Azadlıq Radiosu qapanan məqsədə. Qısa olaraq zəhmət olmasa deyərdin də, məhz hansı fakültədə, hansı ixtisas üzrə təhsil Məndə Master of Science General gedir. Mən sözün açığı sırf dokumentri, sənədli filmlər üzrə oxumaq istəyirdim, amma təhsil çox bahadır və mənim təqayüdüm, sırf öz backgroundıma, öz belə deyək, təcrübəmə görə qazandığım belə scholarship təqayüdüm yetmədi ki, mən sırf sənədli filmlər üzrə bitirə bilim. Amma mən elə bir belə qrupu seçdim ki, sırf ikinci semestr sənədli filmlərin belə deyək, çəkilməsi və ümumiyyətlə production ilə məşğul idi. Yəni, ümumi adı belə gedirdi ki, jurnalistika, ümumi jurnalistika təhsili və plus sənədli filmlər. Sənədli filmlər. Bəli. Yəni, nə dəyişdi o sözümü ora gətirmək istəyirəm ki, Azərbaycan mühitində zətən müstəqil jurnalist olmaq çox çətindir və sən çox əziyyət çəkməli olursan, çox zəhmət çəkməli olursan. O zəhmət mənim üçün qeyri-adi deyildi. Misal üçün, mən görürdüm ki, məndən 10 yaş, mən 30-larımda getdim təhsil almağa, amma orada 20-lərində gəlirdilər. Əsas, misal üçün, çoxluq 20-lərində olan insanlar idi. Düzdür, o, zətən o limiti yoxdur da Amerika təhsilində ki, sən 40 yaşındasan, niyə gəlmirsən təhsil almağa? Mənə də, misal üçün, öz yaşlıları kim baxırlar? Heç bilmirlər ki, mənim neçə yaşım var. Çünki onlarda o mədəniyyət var ki, səndən yaşını, hardan olduğunu, məsəl üçün, niyə bura gəldin, pul hardan tapdın, bu sualları heç vaxt vermirlər. Bu baxımdan mənə zəhmət ağır gəlmədi, amma mühitin özünə uyğunlaşmaq. Düşün ki, səni birdən-birə New Yorkun tən ortasına atırlar. Mən hətta özüm bilirsən, ən bahalı, ən belə qalmaqallı bir qarışıq olan bir səsli, küllü, adam əlindən, nə bilim, küçələrdə yerimək olmur filan. Belə bir mühitə düşürsən və sən bilmirdim, yəni adətən mən bütün bu çətinlikləri özüm aşmağa çalışmışam, misal üçün ta ki, ingilis dili hazırlığı olsun, universitetdə application doldurmaq, düzdür, dostlarım var idi ki, mənə kömək olurdu, ailəm dəstək olurdu. Amma nəhayətində sən özün bir baş açmağa çalışsan ki, mən neyinirəm, hardayam, necə bu şeydən, situasiyadan çıxacam. Bu baxımdan hə, çətin oldu, təhsilin özü də çətin idi. Çünki düşün ki, bütövlükdə jurnalistika təhsilini radio production-dan tutmuş, video production və sənədli filmlər və field reporting, yəni belə deyək, çöldə iş,
bunların hamısını 9 aya sıxışdırmışlar insanlar. Və orada bir deyim var ki, Kolumbiya jurnalistika tələbələrinin bayramı yoxdur. Biz Christmas'da işləyirik, biz orada Labor Day var, Fəhlilər günü var, səhv eləmirəmsə. O günlər işləyirik, Columbus Day-də işləyirik, əmək günü daha doğrusu. Hə. Columbus günündə işləyirik, hər gün biz işləyirik. Weekend yoxdur, dincəlmək yoxdur, istirahat yoxdur. Bir tərəfdən o günlər həm də mövzudur. Ay, sağ ol. Həm də mövzudur, amma o, əslində onun da çətinliklər var. Hamı da ondan hazırlaya bilmir və o klişəyə getmir də, daha ekskluziv kontent tələb olunur. Belə, bilmirəm indi sualına tam cavab. Və sənin Azərbaycandan gəlməyə, yəni ki, bizdəki bu jurnalistika background-undan, təcrübəndən gəlməyin, oradakı sənin o praktik işlərinə, həzəri işlərinə hansı töhfələr verdi? Mənə bir baxımdan video production-ı bildiyim üçün asan oldu. Amma mən başa düşdüm ki, tam deyil. Yəni, biz ta ki, burada çəkiliş edirik, montaj edirik, nələrsə oxuyuruq kitablardan filan, bu tamamlaya bilməyib. Nələrsə yarımçıq qalıb. Məsələn, storytelling-dir. Burada, belə deyək də, hə, getdin, çəkdin, nə bilim, onunla müsahibə aldın, bununla müsahibə aldın, tamamdır, story hazırdır. Amma elə deyil. Başqa bir perspektiv sənə göstərir. Yəni, daha yaxşı etmək. Sən yaxşı edirsən, Allah peşəkar jurnalistsən, mənim mükafat alan filmlərim olub təhsildən qabaq və yaxud araşdırmalarımız olub həmkarlarımla. Daha yaxşı. Mən də sevdiyim bir şeydir bu. Heç vaxt bir yaxşının bir limiti yoxdur. Hər dəfə daha yaxşı olur. Məsəl üçün, mən 10 il əvvəl birinci magistr dərəcəmi almışdım. Mən artıq başa düşürdüm ki, 10 il keçib. Jurnalistikada 10 il 100 ilə bərabərdir. Yəni, sən 1 il geri düşdünsə, heç nə ilə maraqlanmadınsa, elə gələcəksən ki, sən ibtidai icma quruluşundan gəlib düşmüşsən indi müasir bir dövrə. Yəni, bu qədər sürətlə gedir. Mən, misal üçün, hər şeyi qatlayım, qoyum, gedim, nə bilim, Tibetə rahiblərlə oturum, bir ildən sonra qayıdım, gəlim ki, jurnalistika, mənim bıraxdığım jurnalistika artıq yoxdur. Yəni, o qədər sürətli dəyişən bir sahədir. O qədər sürətli dəyişim. Məsələn, mənə CIPA-da öyrədilən TV məqəzin, TV jurnal və yaxud da TV xəbərləmə və yaxud da video production, video hazırlama orada tamam başqa cürdür. Təbii, orada da seçim var. Misal üçün, sən ya TV broadcasting seçə bilərsən, TV yayımı, yayımcılığını seçə bilərsən. Mən heç sevmədiyim bir şeydir, o gərginlik filan. Mən daha çox yaradıcı kontentə üstün verdiyim üçün feature yolunu seçməli oldu. Feature Azərbaycan dilində ümumiyyətlə necə tərcümə olunur? Çox çətin sualdır bu. Mən bilmirəm necə tərcümə olunur. O, məsələn, sovetlərdən qalma bir orçerk deyirdilər təxminən. Amma yoxdur onun alternativi. Necə ki, storytellingi, hə, insan hekayəsini anlatmaq kimi biz bu qədər uzun ifadə edirik. Ondan sonra storytelling demək daha rahatdır. Elə də feature. Feature necə izah eləyəsən ki, feature özəl bir şeydir. Yəni, hamı gedib hər hansı bir hadisədən xəbər, soyuq xəbər hazırlaya bilir. Amma feature hazırlanması artıq başqa bir yön verir. Mən də sevdiyim tərəfi budur. Mən xəbər jurnalistikasını təbii ki, bilirəm. Çünki həm printdə işlədim, həm radioda işlədim, həm TV-də radio, Azadlıq Radiosu TV-yə belə deyə, çevriləndən sonra TV-də işlədim. Amma ən çox sevdiyim yanı o gündəlik xəbər rutin yox, daha çox yaratmaq. Çünki bunu heç kəs eləmir. Xəbər nədir? Standartı var. Çevrilmiş piramida. Kim, nə, harada, nə baş verdi? Yazdın, bitdi, getdi. Standart kadrlarında çəkdin, bitdi, getdi. Zaten xəbərin bundan artıq istəyi də yoxdur. Çünki bu soyuq bir şey olmalıdır. Yəni, insanlar yayındırın, heç nə olmamalıdır. Xəbəri alır və salam. Amma feature nədir? Feature daha çətindir. Çünki sən, tutaq ki, bir 30 saniyəlik xəbərdə insanın diqqətini cəlb etmək üçün əldən ayaqdan getmirsən. Amma sən 3 dəqiqəlik feature etmək üçün sən elə bir ki, toxuyursan. Yəni, ayda bu kadrdan bu kadra keçmək yox, burada işıq fərqi var. Hətta ona qədər düşünürsən. Xəbərdə buna ehtiyac yoxdur axı. Belə, çox şey oldu. Yəni, dəyişiklik mənim üçün bir növ bir level, bir mərhələ daha atlanmaq kimi. Yəni, mənə orada yeni, həm bacarıq olaraq, həm bilik olaraq. Təbii. Misal üçün, mənə yeni olan əsasən sənədli filmlər
üzrə semestrimiz idi. Çünki mən sənədli filmlər üzrə heç vaxt köklü təhsil almamışdım. Mən hətta application-da yazmışdım ki, budur, mən CV-mdə qeyd eləmişəm ki, mən bu sənədli filmləri çəkmişəm. Hətta indi də özümü tanıram ki, buna sənədli film demək olarmı? Bu utanmaqla bağlı bir şey deyəcəm ki, mən ən çox xarakter olaraq da öyrədən nə oldu mənə Columbia Universitetində? Amma orada, məsəl üçün, mən yazmışdım, mən küçədə öyrənmişəm sənədli film çəkməyi. Amma mən istəyirəm ki, bunun bir base, bir foundation olmalıdır, yəni bir özülü olmalıdır sənin üçün ki, 100% nəyəsə var. Bax, indi biz oturmuşuq, düzdürmü? Bu çəkimin belə aurası var, səs tonu var. Hətta yazının belə səs tonu var. Məsələn, mən bunu bilmirdim. Yazırsan da, amma bizə, misal ki, New Yorker'in çox belə deyək, məşhur yazarlarından biri dərs deyirdi, Professor Paige Williams. Bizi çox ağlatdı. Mən hər gün dad eləyirdim. İnsan düşün ki, o level-ə çatır ki, gəldiyinə peşman olur. Amma o peşmanlıq nədir? Yəni, hətta mən review hər dəfə professorla, o boyda professora sən review yazırsan. Amerika təhsilinin gözəlliyi bundadır da. Düşün də, adam Pulitzer jurisinin ən vacib şəxslərindəndir və sən o review yazsan ki, mənə belə dərsi belə keçmədi, belə keçdi. Ona, məsəl üçün, ifritə deyənlər də vardı ki, belə keçmədi, belə keçdi, bizi incitdi, nə bilim, neynədi. Amma mən, məsəl üçün, reviewlarımda da yazmışdım ki, öldürdülər. Daha doğrusu, bizi daha doğrusu, yəni, öldürmək istədilərmi? İfadə eləməyə qoy, doğru ifadəni tapam. Yəni, çox çətin oldu, amma biz ölmədik. Təxminən belə ifadə eləmişdim ki, çox çətin oldu, amma biz ölmədik. Belə, bir mərhələ deyərdim ki, artıq başqa cür görə bilirsən hər şeyi. Hətta filmlərə baxanda da deyirsən, aha, deməli, bu adamı bu otaqda ona görə tuzdurublar ki, bu ikinci dərəcəli obrazdır filmdə. Artıq onu tuta bilirsən. Məsəl üçün, əsas qəhrəmanı sənədli filmdə filan yerdə tuzdurmaq olmaz. Çünki o həmən izləyiciyə ikinci dərəcəlidir mesajını verə bilər. Rəng tonları necə olmalıdır, səs tonları necə olmalıdır. Əlavə nə olmalıdır, nə olmalı deyil. Bu şeyləri hamısı elə bir ki, insana aşılanır orada. Bəs müqayisəli təhlil eləmək imkanın oldu mu oradakı jurnalistika mühiti və də Azərbaycandakı jurnalistika mühiti prinsiplər etibarilə, peşəkarlıq etibarilə müqayisəli təhlil eləyəndə özündə hansı nəticələrə gəldin? Onu bildim ki, məsəl üçün, Azərbaycan çox azad bir cəmiyyət olsa, məsəl, Amerika çox azaddır. Yəni, orada da propaganda mediyası var, orada da səs-küylü mediyalar var və həddən artıq çoxdur. Lokal mediyalar var, məsələn, mən bir materialım sırf icma mediyaları ilə bağlı idi, hansı ki, Trump administrasiyasının səyləri nəticəsində bu lokal TV-lərə dırnaqarası deyək, hücum gözlənilirdi. Onların maliyyələri çətinləşdirilirdi, məhdudlaşdırılırdı. Yəni, müqayisə edilməzdi. Mən deyə bilmərəm ki, müqayisə rahatdır. Yəni, sən kameranı götürsün, rahatlıqla gedirsən, çəkiliş verirsən. Amma ən çətini bilsəmi nədir? Peşəkar mühitdə artıq etika, hüquq o qədər qabarıq görsənir ki, məsələn, bizdə nədir o? Bizdə elə bir ki, şumlayıblar. Nə etikanı ciddiyə alan yoxdur, nə qanunu ciddiyə alan yoxdur. Niyə? Çünki o qədər qapalıdır ki, cəmiyyət. Sən hətta bir dənə xəbərin sızmasını belə deyirsən ki, ayda, nə gözəl ki, bu xəbər gəldi, bizə çatdı. Amma açıqlıq olduğu üçün, informasiya bolluğu olduğu üçün və azad cəmiyyət olduğu üçün artıq insanlar düşünürlər. Bilsən, o mərhələdir ki, artıq düşünürlər. Ta ki, bu adamı danışdırmaq və yaxud da sualı belə vermək etikdir, yoxsa etik deyil. Amma bizdə bu sualı kimdir düşünən? Çünki biz hələ o, belə deyək, aşamaya gəlib çıxmamışıq. O mərhələyə gəlib çıxmamışıq. Onun üçün sən artıq peşəkar sənin newsroomların olmalıdır, sənin redaksiyaların fəaliyyət göstərməlidir. Çoxlu media olmalıdır, amma bizdəki kimi çoxlu yox, bizdə də çoxludur. Görürsənmi, gündə bir media portalı yaradılır. Xüsusilə YouTube kanalı üzərində
web səhifədə, yəni onlayn medialar yaranır, gündə biri yaranır. Amma izləyicinin seçim şansı yoxdur. Çünki hamısı eyni rəngdədir bu media kanallarının. Hamısı bir propaganda oyunudur. Hamısı bir belə deyək də, təbliğatın maşını rolunu oynayır. Amerikada da var, əlbəttə ki, bu Amerika göydən düşmə bir cəmiyyət deyil ki, amma Amerikada alternativlər var. Məsələn, mən doğru xəbəri almaq istəyirəm və yaxud da mənim inamımı qazanan media var. Mən buna baxıram. Xoş deyil mənə, o birisinə baxıram. Və rahatlıqla üz çevirə bilirəm. Bizdə nədir? 2-3 dənə müstəqil medianın adını saya bilirsən. Onlar səhv eləsələr belə. Sən onlardan vaz keçə bilmirsən. Niyə? Çünki başqası yoxdur. Alternativsizlikdir. Ən böyük fərq və ən böyük problem mən deyərdim ki, alternativliksiz və sırf qapalı olmasıdır mühitin ki, ən böyük problem budur. Sualı, bəs bu mühit ki var, bu qapalı mühit, bu oxucu və kontenti verən münasibətinə necə təsir eləyir? Məsələn, mən deyək ki, bu sahə üzrə ekspert deyiləm, amma məndə həmişə belə bir adi bir şey deyim. Məsəl üçün, müsahibə alanda mən həmişə beynimin bir tərəfində bu olur ki, bu müsahibədən oxucuya hansı məlumat gedir və oxucu geri hansı bir şərh bildirəndə hansı nüanslar ona maraqlı olsun və şərh bildirsin. Maraqlı deyəndə mən burada hansısa belə mənasız informasiyanın yayılması baxımından danışmıram. Maraqlı yəni ki, doğrudan da həm öyrədici olsun, dolğun bir məlumat olsun da. Bu Azərbaycanda necə özünü biruzə verir bu oxucu və kontent verən münasibəti? İndi mən təbii ki, doğru olmaz hamının yerinə danışım, amma mən elə oxucu baxımından. Mən ta ki, oxucuyam və açıram hər hansı bir xəbər portallarını izləyirəm. Sənə əmin edirəm ki, elə jurnalistlər var ki, öz yazdıqlarını oxumurlar. Nəinki oxucunu düşünürlər. Əlbəttə ki, heç sual verəndə yox. Artıq suala, müsahibəyə hazırlıq dövründə başlayır bu narahatlıq, belə xoş narahatlıq ki, mən bu müsahibədən maksimum maraqlı nəsə çıxartmalıyam, ətraflı nəsə çıxartmalıyam. Bu artıq müsahibəyə hazırlıqdan başlayır ki, sən müsahibin kimdir, sən o hansı sahənin peşəkarıdır və mən o idənə qədər nə deyib, oxucular onun haqqında artıq nəsə bilir və yaxud bu problem və yaxud hər hansı bir hadisədir. Bu haqda artıq çox şey yazılıb, bəs mən nə təqdim eləyəcəm? Mən düşünürəm, bu yöndə əgər jurnalistlər özlərini inkişaf elətdirsələr, ən azından yazdıqlarını bir oxusalar, özlərinə maraqlıdırmı? Çox, belə deyək, klişeyə çevrilmiş, amma hər zaman aktual olan bir deyim var da, yəni bir anana oxu evdə bu xəbəri. Gör, ona çatırmı, yəni o anlaya bilirmi ki, nə baş verir? Məsəl üçün, mən... Anam hər dəfə soruşur məndən ki, mən əkinçinin bir videosunu paylaşanda da yazmışdım ki, mama, daha məndən soruşma ki, bu nə deməkdir? Yəni, jurnalistlər belə yazsa, bizim nənələrimiz, analarımız, evimizdəkilər, dostlarımız gəlib deməyəcək ki, bu nə demək istəyir ki, bu xəbərdə? Yəni, elə xəbər var ki, həqiqətən də oxuyursan, heç nə başa düşmürsən. Savadlı insanlarıq da, amma mən xəbəri oxuyuram, başa düşmürəm. Gör, indi o hansı bir səviyyədə yazılıb. Oxucunu düşünməkdə, yəni sən kim üçün yazırsan bunu və ya sən bunu kim üçün çəkirsən? Bu, əgər sənin auditoriyana maraqlı gəlmirsə, təbii ki, onda heç nə. Yəni, sən... Yəqin ki, orada oxucunu da düşünəndə eyni zamanda hansı etik prinsiplər kontekstində yanaşmaq lazımdır. O da, təbii ki, o da. Elə bir ki, bu bir şaxəl, bir yönlü deyil də bir neçə yola ayrılır. Həm etik, məsələn, düşünürsən, misal ki, mən filan şəkli paylaşıram. Görəsən, bunu az yaşlı bir uşaq görsə əlində Facebookdadır, fırlayır yəni, xəbər lentini, çıxsa qarşısına özü necə hiss eləyər? Və yaxud da bunu düşünsəydilər, misal üçün, bu dispanser, narkoloji dispanser yananda yanmış insan bədənlərini göstərməzdilər, əgər bunu düşünsəydilər. Amma onlar nə düşündülər? Fikirləşdilər ki, şəkillər bizdədir, biz yayırıq, birinci bizik, vəssalam. Amma o nə qədər insana travma kimi gəldi. Hələ orada başqa etik pozuntular da vardı, o ümumiyyətlə danışılası deyil, amma hansı şəkli istifadə edəcəyindən, hansı görüntünü necə çəkəcəyindən, hansı sözləri istifadə edəcəyindən çox şey asılıdır. Misal üçün, bizim Əkinçin videolarına bir maraqlı komment gəlmişdi. Biz həmişə sual qoyuruq epizodun sonunda. Orada, misal üçün, adam çox gözəl
ifadə edir. Mən sevirəm belə ifadələr. Deyir ki, xəsis yox, əli cibindən uzaq. Nə gözəl, insan necə qəşəng başa düşür də yəni. Məsələn, jurnalist belə olmalıdır. Amma auditoriyanı müəyyənləşdirirsən. Məsəl üçün, sənin yaş kontentin, kontingent nədir ümumiyyətlə? Yaşlılardır mı, orta yaşlılardır mı, cavanlardır mı? Sən, məsəl üçün, cavanlara, belə deyək, yeni yetmələrə sən hər hansı bir iqtisadi təhlili suna bilməzsən, türklər demiş, yəni təqdim eləyə bilməzsən. Amma maraqlı olmayacaq. Ona, məsəl üçün, New York Times bizə, belə deyim, mühazirəyə gəlmişdi New York Times'ın yazarı. Yeni pozisiya açıb, hətta sırf yeni yetmələr üçün. Düşün, böyük bir yəni, qəzet redaksiyasıdır və auditoriyası da çox genişdir, rəngarəngdir. Amma ayrıca rubrikalar açıb. Məsələn, yeni yetmələr üçün TikTok-dan yazır adam. Amma o qədər maraqlı yazır, o qədər deyir ki, mən bütün günü TikTokerlarla danışıram. Yəni, trendləri izləyirəm və oxunur, baxılır. Hətta təkcə TikTokerlarda bizdə, misal üçün, yaş biraz daha yaşlı, belə deyək. Yaş daha yaşlı yox, 20 plus adamlar istifadə edir. Amerikada daha az, daha yəni gənc. 20. Aha. Və orada Amerikada daha çətindir. Niyə? Çünki orada etik, bayaq dediyim kimi, qaydalara əməl etməlisin. Misal üçün, sən 18 ya altın, belə deyək də, yaşdan aşağı gənclərdən valideyn icazəsiz müsahibə ala bilməzsən. Mən Azərbaycanda bu ictimai gündəliyi izləməyə çalışıram. Həm, necə deyim, xəbər saytlarından, həm də YouTube-dakı bu xəbər kanallarından, əgər xəbər adlandırmaq mümkünsə də, belə deyim də, mövqe jurnalistikasından çalışıram ki, görün, bu insanların ictimai fikrinə təsir edən hansı kontent var. Görəm ki, orada məsələn hansısa populyar, sensasyon bir fikirlə bağlı, kontentlə bağlı minlərlə bu verilişin izləyicisi olur. Yerim baxıram, faydalı bilgilər də olur, amma elə ziyanlı bilgilər olur ki, elə ziyanlı məlumatlar olur ki, görürsən ki, bunu xeyli adam izləyibdir, 10 minlərlə adam izləyib. Amma eyni zamanda faydalı ortaya kontent qoyan kanallar da var. Olan izləyicisi çox az olur. 500, 1000, maksimum deyək ki, 2000. Bunun bu kontekstdə, harada ki, insanlara maraqlıdır, faydasız, amma sensasiya dərəcəsi yüksək olan kontent. Bu şəraitdə necə eləmək olar ki, bu faydası olan, ictimai faydası doğrudan da olan kanallar biraz daha çox izləyicilər olsun? Faydalı olanlar daha çox kommersiya olmayanlardır və pul yoxdursa, reklam yoxdur. Reklam yoxdursa, izləyiciyə çatım yoxdur. Yəni, işin çətin tərəfi budur ki, sən gərək müəyyən bir büdcən olsun və yaxud da çox yaxşı SMM-in olsun ki, səni hər yerdə tanıtsın. Çünki Instagramın ayrı dili var, Telegramın ayrı dili var, Facebookun ayrı dili var. Misal üçün, indi bu dəqiqə domeni yazıb girən kimdir? Məsəl üçün, mən özüm izlədiyim xəbər portallarını Telegramdan istəyirəm, çünki mən daha yaxşıdır, cibimdədirlər də, yəni. İstəyirəm, girirəm, baxıram, düz Telegramın biraz qaçaraq bir xüsusiyyəti var, yəni sonradan orada search eləməyə itirdiyini. Yəni, baxdın, getdi, amma istəyirəmsə qalsın filan, girirəm application-la, orada saxlayıram onu yaddaşda və belə izləyirəm. Təbii ki, maliyyə baxımından güclü olmalıdır, əgər faydalı və çox çatımlı olmaq istəyirsə. Bir də harda, hər yerdə olmalıdır yəni. Faydalı informasiyanı çatdırmaq istəyən portal hər yerdən insanların, belə deyək, telefonuna girməlidir, kompüterinə girməlidir. Hər yerdən özünü, əvvəl necə idi misal üçün, lap əvvəllərdə, hamı televizorun qabağına yığışırdı. Hamı mediaya doğru gəlirdi. İndi elə bir dövr yaranıb ki, o qədər informasiya çoxdur və o qədər çirklidir ki, indi media gələk, qapını döysün, ya pəncərədən girsin, ya bacadan girsin, amma içəri özü girsin media. Artıq mediaya insanlar getmirlər. Media gəlir insanlara. Hər yerdə, yəni ki, bizim bu telefonda bu bizə əlimiz çatmalıdır da bu xəbərə. Yəni, həm Instagramda, həm Facebookda, həm Twitterda. Məsələn, mən maraqlı deyiləm. Mən məsələn, bilmirəm ki, tutaq ki, X bir saytın Telegramı varmı, yoxmu?
O mənə gəlib tapmalıdır. Necəsə, yəni o izləyicilər reklamlarında mı, Facebook səhifələrində mi? Mən hər yerdə o alqoritmi öyrənməlidir. Yəni, mən necə bir təqdimat hazırlamalıyam ki, mən ta ki, Vüsalə bunu görsün və məni izləməyə başlasın. Çünki indi izləyicinin, auditoriyanın, yəni insanların da belə deyək, bir qayğısı yoxdur ki, mən filan yeri izlədim mi, izləmədim mi? Əvvəllər bir verilişi qaçıranda insanlar hevslənirdilər ki, ayda, getdi də yəni, ona görə vaxtını dəqiq bilirdilər. İndi onların o qayğısı yoxdur. YouTube doludur informasiya ilə, Facebook doludur, bütün sosial şəbəkələr, TikTok-da belə artıq görmüşsünüz də, yəni ciddi medialar TikTok-da, hansı ki, mən tərəfdarıyam. Çünki orada da, misal üçün, marifləndirmə, bilgiləndirmə, yəni bu baxımından çox çox şey əldə etmək olar. Oranın kontingenti tamam başqadır. Amma onlara onlara bənzəmədən, amma onların qəbul edə biləcəyi formada təqdim eləməlidir. Məsələn, TikTok üçün ayrı bir forma olmalıdır. Biraz əyləncəli, biraz musiqili. Yenə də bu biraz daha belə engaging, daha çox belə daha fərqli, yəni cəlb eləyən. Hə, daha yaradıcı olmalısan. Məsələn, bu bizim işimizi daha da çətinləşdirib, nə deyim. İnternetin olmağı əvvəl sevinirdik ki, nə yaxşı Google var, research etmək, axtarış etmək daha rahatdır, informasiya çatmaq daha rahatdır. Xeyr, getdikcə daha çətinləşir. Çünki sənin auditoriyanı daha, məsəl üçün, televiziya, radionun auditoriyasını işğal elədisə, belə deyək, dırnaq arası ələ keçirdisə, internet hamısınkini ələ keçirdisə, indi sosial şəbəkələr, ümumiyyətlə, hamısını qabaqlayıb. Yəni, bir verilişini qaçıran girir YouTube-da baxa bilir. Yəni, daha da çətindir, daha da çox şaxəlidir. Sən hər yerdə gedib izləyicini tutmalısan ki, gəl mənim qapıma. Və rəqabət daha çoxdur. Və rəqabət daha çoxdur. Sadəcə, bizdə biraz məsələ budur ki, informasiya çoxdur, amma çirklidir. Çirkli o baxımdan ki, sən demiş, ya sensasiyon xarakter daşıyır, ya etikanı alt-üst edirlər, faydasız olur daha çox informasiya, belə kütləyə hesablanmış bir informasiya olur. Bu baxımdan müstəqil və peşəkar medianın ayaqda durması çox çətindir, çox işləmək lazımdır. Yəni, sən hər tərəfli düşünməlisən, izləyicini düşünməlisən, izləyicini düşünmək o deməkdir ki, təqdimatın üzərində işləyirsən. Sən əməlli başdı, o taxtanı necə oyurlar, belə fiqur düzəldirlər. Sən elə bir şey çıxartmalısın oyub ki, izləyici desin, mənim izlədiyim Telegram kanallarında bu yoxdur, mən bunu izləyəcəm. Təxminən belə bir şey və mənim müəllimimin çox gözəl bir sözü vardı. Deyir ki, peşəkarlıq bir həddir. Ondan, yəni peşəkar olmaq nə deməkdir? Up and down, yəni aşağı, yuxarı düşmək demək deyil peşəkarlıq. Peşəkarlığın bir həddi var, sən artıq ondan aşağı düşmürsən. Bax, bu çatışmır. Məsəl üçün, Vüsalə bugün bir məqalə yazdı və yaxud da video çəkdi. Okey, əla, super, gözəl, yaxşı hazırlanmış, baxıldı filan. Sövsələ başını atdı, yatdı ki, mən daha peşəkaram. Xeyr, peşəkarsanız o videodan birini çəkməlisən ya da ondan daha yaxşı çəkməlisən. Yəni, o həddən aşağı düşdünsə, oynayırsan, manipulyasiya edirsən. Yəni, yola vermək, belə deyək, peşəkarlıqda olan maaş yoxdur. Vüsalə, sənin danışdıqlarında mən belə başa düşürəm ki, bu tək çox iş tələb eləmir, həm də çox maliyyə tələb eləyən işlərdir. Məsələn, mən indi adlarını çəkmək istəmirəm. İzlədiyim çox belə peşəkar sırf telefon formatı üçün xəbər hazırlayan kanallar izləyirəm. Olduqca maraqlıdır, olduqca adamın diqqətini cəlb edir. Əvvəldən axıra kimi izləyirəm. Amma eyni zamanda bilirəm ki, bu sadə görünən və oxunaqlı görünən işin arxasında milyonlarla pul var. Bunlar bunu sadə şəkildə eləyə bilirlər. Bu, Azərbaycanda olan hansısa bir kanaldan, hansısa bir təşəbbüsdən bu qədər peşəkarlıq və hər bir insanın evin içinə girə biləcək təqdimatı gözləmək nə qədər realdır, bax indiki maliyyələşmə kontekstində? Belə deyək, düzdür, mən qeyd elədim ki, maliyyə çox vacibdir. Amma Azərbaycan kimi ölkədə
hər hansı bir oligarx özünə media açır, qəşəng pul bıraxır və başlayır çox peşəkar bir sayt yaradır. Belə deyək də, yəni xəbərlər var orada, izləyicini maraqlandıran az çox belə də yazırlar, yazılar, videolar çəkirlər. Mən bunun da tərəfdarı deyiləm. Nə mən də tərəfdarı deyiləm? Məsələn, mən izləyirəm son trendləri. Son trendlər nədir? Tutaq ki, hər hansı bir yerli televiziya kanalında başlanılıb tənqidi fikirlər səsləməyə. İnsanlar deyir, ayda, nə baş verir görəsən, nə dəyişiklik var. Hər hansı bir media platformasında pul var, auditoriya çatımlıq var deməkdir və görürsən ki, hansı deputatı tənqid elədilər, hansı nə bilim, küçə, nə bilim, sökülüb filan icra hakimiyyətini tənqid edir. Adamlar deyir, ayda, gör, Azərbaycanda artıq sağlam media yaranmağa başlayır. Amma əgər müstəqillik yoxdursa, o gəlir hardasa, Elə pis yerdə partlayır ki, misal üçün, çox ciddi qərar verilməli halda əhalinin, insanların, vətəndaşların həmin medialar həmən çevrilir, olur nə? Propaganda. Və o ki, auditoriyanı yığıb cəlb eləyib, kiçik tənqidlərlə, belə də, halbuki onu YouTube kanalındakı bir orator da eləyə bilər də, yəni çıxır, danışır və tənqid eləyir və insanların diqqətini cəlb eləyir və Lazım olan halda, bir insanın əlindədir, bir yumruqdur da, çevrilir propaganda. Söymək istəyəndə söyür, tənqid eləmək istəyəndə tənqid eləyir, insanı hədəf almaq istəyəndə hədəf alır. Və xüsusun, bununla da cəmiyyət getdi. Bu dəqiqə ən zərərli trend budur. Məsələn, bizi allatmasın ki, hə, filan televiziyada tənqid edirlər, demək bütün tənqidçilər də çıxa bilərlər və tribunadan istifadə edə bilərlər. Xeyr, elə deyil. Onların o qədər sərt limitləri var ki. Çünki müstəqillik yoxdur. Yəni, o, məncə, ən aldadıcı son olaraq, son mən izlədiyim, 4-5 ildə izlədiyim ən zərərli trenddir jurnalistika. Bu, sosial media yeni çıxanda belə çoxlu belə ümid verici hisslər var idi ki, artıq hər kəs özü öz kontentini yarada bilir. Bu, nəticə etibarilə medianın azad olmasına gətirib çıxardacaq. Bir müddət həqiqətən də belə oldu və bir çox ölkələrdə bunun çox fərqli təsirini hiss elədik. Sonra nəticə etibarilə, yəni mən öz müşahidəmi deyirəm, nəticə etibarilə nə oldu? Bizim bu klasik bildiyimiz bu media qurumları, istər xaricdə olsun, istər Azərbaycanda, onlar bu sosial medianı daha yaxşı öyrənməyə başladılar. Çünki resurs əllərində çoxdur, imkanlar çoxdur. Və onlar dərhal onların oranı bir növ hijack elədilər. Yəni, o məkanın da hakimi onlar oldu. Və artıq onlar da bu ilkin olaraq azad hesab oluna biləcək sosial mediadan özlərinin hansısa ifadə azadlığına zid, müstəqil media prinsiplərinə zid fikirlərini cəmaata təqdim edirlər də. Bu keçidin özü maraqlıdır ki, nəticə etibarilə biz oxucular, harada ki, doğrudan da əlimizdə imkanlar var ki, öz kontentimizi yaradaq, yenə də bunların qabağında məqlub olaq. Çox maraqlı məqama toxundun. Bax, mən elə öz işimizdən bir şey misal çəkmək istərdim ki, bu dəyişik... Burada iki narahat edici bir məqam da var, amma xoş bir məqam da var. Narahat edici məqam odur ki, misal üçün, Azadlıq Radiosu FM-də idi. Gördülər ki, çox tənqid idi, çox yəni, müstəqildir, tənqid idi, peşəkardır. FM-dən çıxartdılar. Azadlıq radiosu keçdi web sayta və video kontent inkişaf elətdirdi. Video, web artıq özünə gəlirdi, dirçəlirdi, artıq hər yerdə Azadlıq radiosunu xeyli izləyirdilər filan və sayt, ofisini bağladılar və saytlarını blokladılar. Amma Azadlıq radiosu yenə bir yolunu tapdı. Artıq Telegrama gedir, artıq nə bilim WhatsApp-a gedir, artıq YouTube kanalına gedir. Yenə bir yol. Yəni media, azad media, məhdə peşəkar jurnalist mütləqdir bir yolunu tapacaq. Axıcıdır da. Axıcıdır. Aha, amma pis tərəfdə odur, narahatlıq verən məqam odur ki, hakimiyyətlər də əllərini belə qulaqlarının ardına qoyub rahat yatmıyorlar. Elə gözəl işləyirlər ki. Yəni İzləyirlər, baxırlar, hardan qapatmaq olar, hardan bu sızmanın qarşısını almaq olar və onu, belə deyək də, addım atırlar.
Misal üçün, bu yeni agentlik yarandı və çox səs-küyə səbəb oldu da media adında, media inkişaf agentliyi. Əsasnaməsi, nizamnaməsini oxuyursam, orada yazır ki, bəli, azad mediaya dəstək, söz azadlığının təmin olunması və bu media outletlərin inkişafına dəstək edilməsi. Alqışlayırsan, ay nə gözəl, bu abzas adamı belə heyran edir. Amma gəlirsən nizamnamənin aşağı qatlarına, baxırsan ki, bu agentlik özü hara tabədir? Bir şəxsə, o da prezidentdir. Prezident bu agentliyin icraçı direktorundan tutmuş şura üzvlərinə qədər təyin edə bilir, ləğv edə bilir, daha doğrusu işdən çıxara bilir və prezidentə bu agentlik yalnız təklif verə bilər. Hər hansı bir şey dəyişə bilməz, hər hansı bir qərarı qəbul edə bilməz. Bu nə deməkdir? Monopoliya. Yəni, bir əldə cəmləşmiş bir qurum bizdə, Azərbaycanda media outletlərin, online platformaların gələcəyini həll eləyəcək. Bu bir növ Rusiyadakı media, Rusiya Media Regulator adlı bir qurum var, dövlət qurumudur. Təxminən onun prototipidir. Yəni, necə ki, orada, səhv eləmirəmsə, elə bu aralarda Navalny məsələlərində, bu proteslər dövründə o regulator qərar çıxartmışdı hətta ki, bütün şeylər yığışdırılsın videolar Navalny protestləri ilə bağlı. Yəni, bizdəki bu agentliyində o ixtiyarı var ki, administrativ inzibati xətalarla bağlı hərəkətə keçsin. Bu, bizdəki agentliyi, mən bilən bunun statusunu anlamaq istəyirəm. Bu, dövlət agentliyidir. Kütləvi informasiyaların inkişafına dəstək qurumu ki, yox idi. Aha. O ləğv edildi. Daha doğrusu ləğv edilmədi. Bu, onun bir növ... Nəzrində yarandı. Ondan, onun varisi sayılır. Aha. Onun elə bir ki, üzərindən yeni update olunmuş variantıdır. Amma heç bir şey dəyişmir. Və bunun statusu ictimai qurum deyil, bu daha çox dövlət qurumudur, belə başa düşür. Yəni, belə deyək də, təqdimat elə edilir ki, medianın kömək olacaq, mediaya dəstək olacaq peşəkar mediaya, amma işliyinə baxdıqda, yəni nə gözəl elə olsaydı, amma mən düşünürəm ki, müstəqil olmayan heç bir qurum medianı idarə edə bilməz. Ümumiyyətlə, medianı idarə etməməlisən. Yəni, media bıraxırsan, ictimai qınaq var, insanların etibarını itirən media anlayışı var. Medianı insanların etibarı ilə idarə etmək olar. Yəni, etibarını itirdi, insanları aldatdı, bəs salam, çıxdı, getdi o, artıq yoxdur o media, öldü o media. Amma sən hər hansı bir qurum yaradırsan və medianın inkişafı ilə bağlı planlar həyata keçirirsən. Keçirmə belə planlar, sən media azadlıq ver, reklam bazarını azad bırax, media öz-özünü dolandıracaq zaten. Və zəhmət çəkəcək olmayacaq, peşəkar olacaq. İcazə ver bu yöndə bir dənə tənqidi bir sual verim. Bu belə bir doğrudan konvensional inam var. Bu da daha çox qərbdən gələn bir ənənədir ki, media reklam cəlb eləsə daha azad olacaq və nəticə etibarilə oxucuların marağını, ictimai faydanı daha çox ifadə eləyəcək. Mən razıyam ki, müəyyən müqayisəli yanaşsaq, müəyyən mənada burada həqiqət var. Amma eyni zamanda bunun başqa bir tərəfi də var. Başqa bir tərəfi də budur ki, əgər media tamamilə bazardan asılı olsa, onda bazarda bu reklamı ki, bunlar hansı şirkətlərdən, hansı mərkəzlərdən ki, alınırlar, onlar daha çox onların marağını ifadə edəcəklər. Nəinki oxucunun marağını. Məsələn, Amerikada biz bunun bariz nümunəsini görürük. Mənim bir neçə ay bundan qabaq oxuduğum kitabda belə bir çox maraqlı bir hissə var idi ki, 80-ci illərə qədər Amerikada 60 və yaxud da 80 idi, səhv eləmirəmsə, ən azı 60 idi, fərqli-fərqli media qurumlar var idi. Və onların da altında müxtəlif radiolar, qəzetlər və s. Umbrella, çətir formasında olur. İndi bunun sayı 6 və yaxud da 8-dir. Yəni, get-gedə bu azalıb və o müəllif də bunu onunla izah edir ki, bu artıq bazarın özünün media üzərində yaratdığı avtoritar nəzarət formasıdır da.
Bizim Amerika'ya getməmişdən əvvəl də burada mənə dərs demiş professorlar olub, belə deyək də, çox qısa müddətli təlimlərə qoşulduğumuz vaxtlarda onlar bunu heç vaxt belə deyək də, təqzib etmirdilər ki, hə, bəli, Amerika mediası bazardan asılıdır. Yəni reklam var, var, yoxdur, yoxdur. Məsələn, New York Times gəlir tutaq ki, Columbia Universitetində özünü reklam eləyir, nə mənada? Demək, buna ehtiyacı var onun. Yəni, onlar heç vaxt onu boş buraxmırlar ki, ah, biz çox nəhəng bir media korporasiyayıq, bizim ona ehtiyacımız yoxdur. Xeyr, ona ehtiyacları var. Amma hə, bizim professorlar, misal üçün, müəllimlər filan gəlirdilər və özlərindən çap mediasının nümunələrini götürdülər və hər zaman etik məsələlər və yaxud da maliyyələşməsi ilə suallarımız olanda həmişə açırlar, göstərdilər, bax, deyir, burada tutaq ki, filan şirkətin məhsulunun reklamıdır, amma o biri səhifədə həmin məhsulla bağlı tənqidi yazıdır. Bizim azadlığımız deyir, bu qədər rahat qorunur. Yəni, istehsalçı və yaxud hər hansı bir şirkət, qurum məhsulunu təqdim edirsə bizim outlet üzərindən, indin özündə də belədir. Biz o haqqı vermirik, azadlığımızı toxunmamaq haqqımız var. Yəni, biz azadlığımızı qorumaq haqqımız var. Xoşdur sənə, buyur, özünü reklam eləyə bilərsən. Xoş deyilsə, yəni, anlaşa bilmərik. Yəni, güzəşdə getmədikləri sırf media azadlığıdır. Yəni, mənim səni tənqid etmək azadlığım var. Sabah mənim jurnalistim sənlə bağlı problem olanda, mən redaktor olaraq ona heç bir qadağa qoymayacağım. Əksinə, deyəcəm, onu daha dərindən araşdırmaq lazımdır. İndi də belədir. Yəni, düşünürəm ki, Amerika jurnalistikasında bu, sırf bu məsələ peşəkar jurnalistikada, peşəkar platformalarda bu heç vaxt güzəşdə gedilməyib. Yəni, bizdə isə təbii ki, əksinədir. Bizdə pulu verən insan mahnını sifariş eləyən insandır və istədiyi halda barmağını hansı xəbərin üzərinə qoyub bunu çıxart deyə bilir. O, nəyə görə elə baş verir? Çünki axı bizdə azad bazar iqtisadiyyatı yoxdur. Misal üçün, hansı sahibkar azad deyil. O bilir ki, onun maliyyələşdirdiyi və yaxud da məhsul verdiyi qəzet əgər tutaq ki, prezident ailəsini və ya tərənsi bir nazir tənqid edirsə, sabah onun bazarı öləcək. Amma Amerikada ölmür axı o bazar. Sadəcə kimsə narazıdırsa həmin şirkətin məhsuluna gedir məhkəməyə verir. Məhkəmə də azad olduğu üçün ədalətli qərar çıxardır. Ya cəzalandırır, ya da cəzalandırmır. Bizdə nə olur? Məhkəməyə verirlər və yaxud da heç bir əsas olmadan təqsirləndirir insan, şirkət bağlanır, bankrot olur və salam. Bununla da işi bitir. Məsəl üçün, mən o dövrlərdə uşaq idim, amma bizim müəllimlərimizin danışıqlarından bilirəm ki, 90-larda Azərbaycanda mediada o bazar var idi, amma sonradan artıq tənqidlər belə deyək də, daha çoxaldığı üçün mü, yəni necəsə artıq müxalif yönlü qəzetlərdən reklamlar yığışmağa başladı. Məsələn, Azadlıq Radiosu, Azadlıq qəzeti can verə-verə belə deyək, sonlandırdı öz çapına. Azadlıq qəzeti çox belə deyək də, ağır bir duruma düşdü sonlandırdı. Çünki nə reklam var idi, nə dəstəkləyən var idi, nə də ki, onun belə deyək də, üzvlük məsələsi var idi ki, ona dəstək olunsun. Artıq onlayn mediaya keçirilmişdi. Yəni, nə qədər elə sənin bu son cavabından məlum olur ki, bu nə qədər kompleks bir mövzudur və dövlətin siyasi təsisatlarından tutmuş, ictimai təsisatlarına qədər inzibati vasitələr nə qədər, azad bazarın vəziyyət nə qədər, hər şey müstəqil jurnalistikanın ayaqda qalmasına təsir eləyən məsələlərdir. Ümid eləyək ki, növbəti görüşlərimizdə səndən daha dərindən yenə də müzakirə eləyirik mövzuları. Salə, çox sağ ol. Təşəkkürlər, belə müzakirə şansı verdiyiniz üçün Salə. Təşəkkür edirəm, çox sağ ol. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər, gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq, siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər, hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.
İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.